Novruz bayramında birinci çərşənbə su çərşənbəsidir. Bu çərşənbəyə əzəl çərşənbə, sular Novruzu da deyirlər. Bahara doğru çayların azacıq buz bağlayan yerləri əriyib çaya tökülür. Torpaq yavaş-yavaş islanmağa başlayır. Su çərşənbəsində su və su mənbələri təmizlənir, arxlar qaydaya salınır. Su hövzələrində abadlıq işləri görülür. Su ilə bağlı müxtəlif şənliklər keçirirlər. Su çərşənbəsi suya tapınma inamı ilə bağlıdır. Hələ gün doğmamışdan hamı su üstünə gedir, əl üzünü yuyur, bir-birinin üzərinə su çiləyir, su üstündən atlanır, yaralıların yarasına su çiləyirlər. Xalqın inamına görə su çərşənbəsi günü təzə sudan keçənlər, azarını bezarını ona verənlər il boyu xəstəlikdən uzaq olarlar. Həmin gün su üstündə müxtəlif mərasimlər keçirilir. Qədim türklərdə su tanrıları sayılan Aban və Yadanın şərəfinə nəğmələr oxunur. Su çərşənbəsi ilə əlaqədar inanclar, fallar, bayatılar, əfsanələr, rəvayətlər mövcuddur. Su çərşənbəniz mübarək olsun.